Xırdalanın şəhər statusu almasından artıq 10 il ötür. Bu münasibətlə Abşeron rayonunda möhtəşəm bayram tədbiri təşkil olundu. Qeyd olunan tədbirdə Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova, Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr müavini Sədaqət Qəhrəmanova, icra hakimiyyəti aparatının məsul əməkdaşları, idarə, müəssisə və təşkilat rəhbərləri, həmçinin rayon ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Əvvəlcə tədbir iştirakçıları rayon mədəniyyət evinin foyesində təşkil edilən kənd təsərrüfatı məhsulları sərgisinə baxdılar. Xırdalan şəhərində, eləcə də Abşeron rayonunda fəaliyyət göstərən müəssisələrin məhsulları haqqında qonaqlara ətraflı məlumat verildi. Bayram tədbirində Abşeron rayon icra hakimiyyətinin başçısı İradə Gülməmmədova çıxış edərək Xırdalanın şəhər statusu almasından danışdı və hər kəsi bu əlamətdə gün münasibəti ilə təbrik etdi. Bildirdi ki, bu 10 il ərzində şəhər öz görkəmini dəyişərək modern bir məmləkətə çevrilib. Abadlıq quruculuq işləri aparılıb, yeni yaşayış binaları, sosial əhəmiyyətli obyektlər, yeni-yeni təhsil müəssisələri, körpələr və uşaq bağçaları tikilərək istifadəyə verilib. Hazırda Xırdalan şəhəri özünün intibah dövrünü yaşayır. Tanrının bütün gözəllikləri bəxş etmiş bu məkan ərazisində yaşayışın mövcud olduğu zamandan əvəzsiz və misilsiz mədəniyyət nümunələri ilə daim zəngin olub. Bakının 10 kilometrliyində yerləşən bir vaxtlar kiçik bir kənd, 1936-cı ildə şəhər tipli qəsəbə olmuş, 2006-cı il tarixdən isə Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin sərəncamı əsasında Xırdalan şəhər statusu alıb. İradə Gülməmmədova vurğuladı ki, şəhərin inkişafı, elmi və tərəqqinin yüksəlişi, insan əməyinə verilən qiymət zəhmətsevər xırdalanlara böyük stimul verir. Xırdalan şəhərində görüləcək işlər isə bununla yekunlaşmır. Qarşıda daha mühüm quruculuq vəzifələri durur. Qarşıya qoyulan dövlət tapşırıqlarının vaxtında yerinə yetirilməsi rayon icra hakimiyyəti aparatının ən ümumdə vəzifələri hesab edilir. Daha sonra Abşeron ictimai-siyasi həyatında fəallıq göstərən bir qrup şəxsə Xırdalanın 10 illiyi münasibətilə rayon icra hakimiyyətinin fəxri fərmanları təqdim edildi. Sonra Sumqayıt şəhər icra hakimiyyəti adından Xırdalan şəhərinin 10 illiyinə bayram hədiyyəsi təqdim olundu. Tədbirdə Xırdalanın 10 il ərzində necə dəyişdiyini və inkişaf etdiyini özündə təcəssüm etdirən film təqdim olundu. Bayram tədbiri bədii hissə ilə davam etdirildi. Ölkəmizin tanınmış incəsənət ustaları ifa etdikləri mahnıları ilə Xırdalanın 10 illiyinə öz töhfələrini verdilər. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.